Hə, uşaqlar, gəldik 51-ci tapşırığa. Klamidoman adlanan cinsin çoğalma zamanı 16 zigot əmələ gəlmişsə, zigotların bölünməsi zamanı alınan orqanizmlərdə cəmi neçə qamçı olar? Biz də bilirik ki, bir zigot bölünəndə 4 dənə orqanizm əmələ gəlir. Ə 16 zigot bölünərsə neçəsi yaranar? X. X də bərabərdir 64 və bir e, orqanizmin 2 qamçısı vardır. Bir orqanizm 2 qamçısı vardır. Baş 64 orqanizmi neçə qamçısı vardır? O da eləyəcək 128. Yəni zigot bu orqanizm deyəndə burada xlamidamanadan özü nəzərdə tutulur. Bu zigot bölünəndə 4 dənə yeni xlamidamanad əmələ gəlir. Zigot əlverişli şə əlverişli şəraitdə bölünür və atmın deməli 16 zigot bölünəndə 64 dənə yeni xlamidamanada yaranır və hər birin iki qamçı olduğu üçün 128 qamçıdan söhbət gedir. Ələçiyə baxırıq. Lamidamanadların cinsi çoxalması zamanı əmələ gələn zigotların bölünməsindən alınan yosunlarda cəmi 128 x qamçı olarsa bu əksi düşəcək. Bönə zigotların sayı neçə olar? 128. E, düzdür, bunu yuxarıda elədik. E, yenə də qeyd eləyirik. 128 dənə qamçıdir e, qamçı olarsa. Deməli, bir xlamidomanadan 2 qamçısı var. Bəs neçə xlamidomanadan 128 qamçısı olar? x = 64 xlamidomanadan söhbət gedir. Bunu tapandan sonra 64 xlamidomanadan bizə deyir ki, e, böl e, Bölünəcək qotların sayı neçə olar? Aha. E, və 64 xlamidomanada tapdıq. E, deməli bir zigotdan, bir zigotdan bölmə nəticəsində 4 dənə xlamidomanada əmələ gəlir. Bəs neçə zigot bölünüb ki 64 dənə xlamidomanada yaranıb? 64-ü necə tap, tapmışdıq? 64 dənə, 4 dənə orqanizm, yəni xlamid bu x qoyduğum bax bu x xlamidomanadadır ha və bu xlamidomanadadır. E, Neçədən xlamidomanada əmələ gəlir? X də bərabərdir. E, deməli Demə bir zigottan 4 xromidəmana da yaranıb. Neçə zigottan 64 xromidəmana da yaranar? X də bərabərdir 16 zigottan. Bu da olur 52. İndi gəlirik 53-ə. Lotrixlərdə bölünməyən və yaşıl rəngi ə, rəngi olmayan 8 ədəd hüceyrə varsa bölünmür, yaxşı rəngi yoxdur, substrata yapışan hüceyəllərdən söhbət gedir. 8 ədəd hüceyrə, 8 dənə ə, rəngsiz hüceyrə, 8 dənə ulotrix ola bilər. Çünki bir uloteks sapının cəmi 1 dənə rəngsiz hüceyrəsi olur. 8 dənə rəngsiz hüceyrə varsa, demə 8 dənə uloteks sapı var. Bu ulotrixlərin əmələ gəlməsi zamanı mayalanmada bilavasitə neçə qamet iştirak edir? Aha, bayaq yazdığım o sıralama var idi, onu geri qaydırırıq. Qamet, zigot, spor uloteks sıralamasını geri qaydayacaq. 8 dənə uloteksimiz var və deyir gametin sayı. Bax burada gametin sayını soruşur. 8 uloteks ilə 8 spor deməkdir. E, deməli, 8 spor e, Neçə zigotun bölünməsindən yaranacaq 4 dəfə az 2 zigotun çünki bir zigot bölünəndə 4 spor əmələ gəlir. Sə e, deməli 2 zigot bölünübsə 8 spor əmələ gəlib və biz bilirik ki, bir gamet e, daha doğrusu 2 gamet birləşəndə bir zigot əmələ gətirir. Bəs neçə gamet birləşib ki, 2 zigot əmələ gətirir? Yəni gametin sayı zigotdan 2 dəfə çox olur. Deməli 4 gamet birləşib ki, e, 2 zigot əmələ gəlib. Burada da 4 gametdən söhbət gedir. Gametin sayı bərabərdir 4 də Bu qədər uşaqlar ümidvaram ki, anlaşcıqlı oldu.